Hususi sponsor Bizon Enerji. Sponsorlar Fav Avtomobilleri, Patron Tumları, Angilor Boğaz Spreyi, Teşkilatı Desteği, Kasap Döner. Bu sona okşasa da bir başlangıcıdı. Buradan sanki her şey el çatandı. Hayaller bir kurtumla gerçekleşir. Mənim babam torpağı sevən zəhmətkeş bir əkinçi olub. Atam da babamın davamçısı olaraq əkib becərməklə bizi böyüdü. Anam atamın zəhmətkeşliyinə biganə olmuyor. Bizim böyüməyimizdə, təhsilimizdə zəhmətləri danılmazdı. Mən ailəmlə fəxr edirəm. Həm də iş aləmlə. Hər dəfə zəhmətkeş olmağımız işimizdə məqsədimiz oldu. Məqsədə çatdığımızı işimiz göstərdi. Patron zəhmətkeş məhsulu. Ən boğucu boğaz ağrısına qarşı güvənli silah. Angilor. Boğaz ağrısını kökündən kəsər. Bu sevgi öldürəcək məni, qurban olum. Bugün elə bir qonaq çağırmışam ki, hamınız onu çoxdandır gözləyirsiniz. Maya yazırsınız ki, nə oldu fəlakət, nə oldu? Bax, bugünkü qonağımız həm gözəl aparıcıdır, həm gözəl aktyordur, həm prodüserdir, həm maqazin işçisidir. Beləliklə, bugünkü qonağımız hamının sevimlisi İlkin Həsəni, verə muskanı. Qatardan qurban olum. Eşq olsun. Keyfin əhvalı. Eşq olsun. Keyfim əhvalım necə olacaq ha? Gəldim gördüm axır ki buraları. Maşallah çox belə yaxşısan ha. Belə ləmləcə o görsənirsən. Maşallah. Ləmləcə yox, məmlüməcə. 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 Görürəm hazırlıqlı gəlmişsən. Amma bura fəlakətin divanı da biləsən sağ qurban olum. Fəlakət də unutmasın ki 20 illik bir dostluq var ha. Vur, vur, vur. Görsən ilkin bunların keyimlərin zadını. Mary Band qrupudur. Aha. Bugün biləm ki, indi zarafat eləyirik, deyirik, gülürük. Bura ciddi veriş, daha bilirsən də. Bu verişin axırında mən hər şeyi gözləyirəm. Ona görə bunlara hazırlıqlı gətmişəm. Aya. Avtomatı da çıxardım. Buram problem yoxdur, efirdən çıxardacam onu. Yaxşı, hazırlıqlı ol. Bax, gələn kimi sənə sual vermək istəyirəm, bunu tamaşaçılarda bilmək istəyir. Ay qardaş, sən niyə yoxsan efirdə? Yolu vermişəm gənclərə. Vur, ha, oradan, vur. Dur, dur, çıx bayra. Dabra, bura gəl, bura gəl. Ver, onları verma, onları ver. Dur, çıx bayra. Hə, arada özüm burasın. Al. Hə, bu da rejissorun qohumu deyə yadımdan çıxdı. Yaxşı, gəl otur. Gəl, gəl. Gəl otur, qurban olun. Lanət olsun içimdəki qohum sevgisinə. Otur. İki, mən ümumiyyətlə çalışıram bura gələn qonaqlara qarşı da, muskantlara qarşı da mülayim olun. Sərtliyimi bildirmirəm burada, yəni biləsən. Əsəbim olsa sana qarşı, heç vaxtı sən onu efirdə hiss eləyənməzsən. Başa düşdün? Maşallah, maşallah. Sənin mülayimliyin belədirsə, görəndə əsəbləşəndə nə olur? Gör, sərt olub nağarəsən, hə? Dur, qurban olun.
Yaxşı, dedik güldü. Yəni biraz özü yığışdırıb başqa verişlərdən qarışdırma. Niyə yoxsan qardaş efirdə? Keçmişəm artıq kamera arxasına. Müəyyən işlər görürük. Filmlər olanda film sektoru inkişaf eləmişdi. Başına daş saldılar. Qurutdular. Filmdə həm çəkilirdim, həm kamera arxasında olurdum. İndi filmlər yoxdur, indi qalmışam ancaq kamera arxasında. Qurutdular, amma sənin də boğazın qurumamış ilkin. Bizim bu təzə bizonumuz var. Qarabağ Edition. Sənə qurban olaram. Buraya oradan qurban olum. Bunun ilkini ekskluziv olaraq sənə verirəm. Dadına bax, qurban olum. Qardaş sənə, qardaş. Birində mən üçün sənə qurban olaram. Qarabağ, Qarabağ. Yaxşıdır, danışdın, malaladın. Aha. Amma bilirsən ki, bu verilişdə bir dənə malalamaq işinə mən baxıram. Sən qan eləmədi də belə cavabın sən. Qan eləmədi niyə? Mənim burada faktlarım var, xəbərim var ki, sən efirə hazırlaşırsan təzədən ekskluziv gəlməyə. Hazırlıqlar gedir, müəyyən icazələr filan zat var, onlar alınır. Gəliriksə, qayıdırıqsa, yaxşı bir işlə qayıdaq. İndi görək də qismət olsa. Qismət olsa. Avqust ayına inşallah başlayarsan yavaş. Ancaq avqust ayına gedəcək efirə. Avqust olur, dəniz qırağıdır. Bəli, bəli, dənizin içində. Dənizin içində, başa düşdüm. Mənim bilirsən də bu komandam gəlməmiş qonaqların bütün arxivini araşdırır. Əslində, sənin arxivi elə də araşdırmağa mənim ehtiyacım yoxdur. Bəli. Çünki bilirsən ki, qaqa, sənin o qədər fotoların, o qədər şəkillərin var məndə. Bu saat çıxardıb səni palçıq eləyərəm burada. Səncə niyə eləmirəm ay ki? Bax, bax, bunu gözləyirdim. Deyim niyə eləmirsən? Çünki o fotolarda sən də varsan. Qurban olum. Amma elə bilmə ki, fəlakət onu verişin axırına kimi saxlayacaq ha. Beynim çöndü ha. Nəsə xoşuma gəlmədi cavabın. Çıxardıb buraxacam YouTube-a verişə bağlayacaq. Sənə bir şey deyim. Əlsiz. Aha. Səndə fotolar var. Aha. Hansı ki onu Photoshop eləmək olar. Amma məndə videolar var. Özüm bıraxdım onu deyirsən. Türkiyə. Əksinə bu yerini çıxardım qurban olum. Bu yerini çıxardım. Oradan bir dənə musiqi ver. Musiqi ver oradan qurban olum. Sən bilirsən ki, mən tamaşaçılarımın fikrinə çox böyük hörmət eləyirəm. Onlar mənə nə deyirlər, mən razılaşmasam da o sualı verirəm qonağa. Bax, indi bir sual var, onu verim sənə. Bax, bu tamaşaçı məndən neçə vaxt bu sualı soruşur, mən cavabını verəmirəm. Dedim, İlkin Həsənli müəllim qonaq olsun, ona bu sualı verəcəm. Ay, İlkin, bir xalan sirri var ha film. Orada xalan sirri nə idi? Ümumiyyətlə o filmə təkrar-təkrar baxan adamlar, yəni onu tuta bilər o sirri. 6 dəfə baxan var, tamaşaçı tutmuyor. Nədir orada? Tam dəqiqliyini hələ mən özüm. Sən özün də bil. Ay, hanı mənim olan Musa ayaqları altında olan qardaşım? Ay! Çıxmısan üstünə, can verir altında. Göstərəm. Bu ə qədər gözəl insandır ki, bunu palçıq eləmək lazımdır. Öz-özünə şərait yaradır. Səni mən elə çox istəyirəm. Ha, ağız ayırıq, bura gəliyorum, yaxına gəl. Əli də belə elə belə xoş məramla. Vur, nədir dış vurmuşsun? Vur. Bu 2015-ci ildə Avropa oyunları keçirildi. Aha. Sən də bu velosiped idman növü üzrə ulduz səfir idin, nə düzdür? Sən özün velosiped sürə bilirsən, mənə konkret cavab ver. Müştürə, müştürə bunlar. Velosipedi sürməyə nə var ki? Yavr eləyəcəm, ha, sən deyirəm. Sürə bilirsən, yox deyirəm. İki təkərlini, hə. Sürə bilirsən. Hə, bura... Gətirin oradan velosiped. Hə, məni başqa verişlərlə qarışdırmayasən. Gətir bura görün, qurban ol. Çalış yığıl, bu reyting üçün qurban olun. Deyəm, baxım, yorum, orası burası. Yox, narahat olma, narahat olma. Hər şey yaxşıdır. Sür, qıraqla başda qurban ol. Getdin qurban. Ha, bir getdir. Ha, veririz qaldı, hara gedirsən? Sən qurban olun, bədiyiniz bu sürəmli. Bunu çıxardım, bax, şefirdən çıxardım. Bu tuzsuz oldu axı. Ha, qayıt gəl qurban olun, gəl, çək onu. Ha, bunu təkərinə hava vurun da. Sən qurban olaraq. Bunu bir formuzların tutuyor, yox, formuz tutur. Ha, sonra neyini? Yox, bacarır. Yaxşıdır qurban olun, saxla. Yaxşıdır. Öyrəşkin özü çox öyrüşmə, hara gedirsən qurban olun, saxla. Yox, İlkin, doğrudan gözəl insansan. Güya qalmaqal yaradırdınız, bunu bacarır da. Hə, yıxmaq istəyir, mən yıxılmalı idim. Mənə dedilər, sürənmirsən. Belə bir sual vermək istəyirəm. Bax, bu incəsənət adamları hansısa obrazı yaratmaq üçün canından, qanından keçir. O obrazı da tutandan sonra deyirlər ki, bilirsən nədir, bu incəsənət qurban tələb eləyir. Bax, burdan demək istəyirəm ki, qaqa, incəsənət qurban tələb eləmir. İncəsənət istedad tələb eləyir, istedad. Sən də İlkin Həsən müəllim, çox gözəl obraz yaratmısan Şəhin müəllim də, hamı onu çox sevir. İndi mənim özümə şəxsən lişli maraqlı olan sual var. Bu Şəhin müəllim nə qarır, haralardadır, neynir? O, Şəhin müəllim göndərmişik pensiyaya. Ola bilsin ki, qayıtsın. Çiçəyim mənim, sərçəcik quşum benim.
Benim gevercinim, gevercinim. Tarxı sən arada qurban olmuşam müəllim üçün. Çox, hə. Mən onun bığları üçün, onun o başının ortasında o tağı var idi o. O tağı üçün darıxıram. Sənə qurban olaram. Mən də darıxdım. Burdan Şəhin müəllimi salamlayırıq. Sənə qurban olum. Xal oğlu, sənə qurban olum. Kırılmış boğazım, bekliyorlar yol ağzımda onlar. Bir gün beni sorarlarsa susacağım. 3 dakika vaxtı alacağım, otur da. Bir tane fava adam gelip, gedim ondan söhbət edeyim, gəlirəm. Yaxşı, git. Başı qat da burada. Velsipet satıp gəlirəm. Nədir dırhadır yığırsan, ne olur? Fəlakət mənim, siz mənə demişdiniz ki, fava al, 10 gün qaranlıq otaqda saxla. Sonra da bunun qanadları çıxacaq, uçacaq. Mən demişəm, doğru, düzdür, çıxmadı qanadları. Yox, çıxmıyor. Dəyə çıxmadı? Hə, dəyə heç nəyə, qanadı zadı yoxdur. Yəni, ailəmi qarışdırmışam. Qulaq asma, sən o maşında qazı basanda necə gedir? Bilirsiniz necə gedir, fəlakət müəllim, uçur. Hə, mən də onu deyirəm də, uçur da, bəh. Prosto qanadları görsən bir də sürətlə. Az baxdım, alma, qonağım var. Fəlakət müəllim. Ay, ilki nə səni müəllim? Ay, can, fəlakət müəllim. Sana bir sual vermək istəyirəm, yenə deyirəm. Buyur, əziz qardaş, buyur. Bu tamaşaçıların sualı da. Vaxt var idi, Embrazes qrupu çıxmışdı, yada gəlir də. Çıxdılar, patlatdılar, dağıtdılar. Sonra araları dəydi, dəyişdi. Dağılışdılar da, başa düşdün. Sonra bu Şeron qrupu var idi, gördün, çıxdılar, qəşək partladılar. Sonra dedi, yox, biz tək oxuyuruq, vabşey. Sonra bu Pariniz Baku var idi, yada gəlir. İndi fəaliyyət göstərir, amma dağılışıblar da, ərəsi bir yanda. İndi belə bir sual vermək istəyirəm sən. Deyir, bu tamaşaçı sən də Covid tutmuş, nə olub elə şey? Ozbaş Pictures komandası, ona gətirirdin də? Yox, yox, onu gətirmişdim. Belə Covid-dən soruşur. Hə, Covid tutmuşam, hə, dekabrda. Epizoda sualı tapa bilmirsən. O keç obusu sualı. Nə beynim xarab edirsən? Keç, keç obusu sualı. Başqa sual verməmişəm, sən ağzına gələni danışırsan. Ay, ki nə sən məlli? Bəli, bəli. Mən bilirsən də bu show biznesin patronuyam. İndi istəyirəm ki, bu show biznes nümayəndələrim, şəkillərim biraz dəyişib, görüm tapa biləsən onlar kim kimdir. İlkin Həsən müəllim kimdir bu? Bu Kənan MM-in saf versiyası. Şpaqat açamam. Şpaqat aça bilməyən versiyası. Aça bilməyən versiyası. İlkin Həsən müəllim kimdir bu? Bu Namiq Qaraçıxlının oğlan vaxtlarıdır. Oğlan vaxtlarıdır. Bəli. İlkin Həsən müəllim bu kimdir? Elşad Xoseynlə Rafael Ağayevin qarışığıdır bu. Qarışığıdır. Hə, amma daha çox Rafaeldir. Elza yoxşuyur? Yox. Rafael Ağayevin Qalataya təzə gələn vaxtlarıdır. Təzə gələn vaxtlarıdır. Mənim nəyimə lazımdır? Ma oxşuyur, deyəsən. Yox, mən deyirəm. İlkin bu kimdir? Arif Quliyev. Arif Quliyev. Hə, keçən dəfə, yəni maraqlı verilişlərdən biri də Arif Quliyevin verilişi idi. Baxdın, qurban olum. Hə, çox maraqlı. Taf görün bu kimdir? Bə, bu Bayram Nurlu ilə İlkin Həsənin qarışığı. İlkin, gülmə, taf görün bu kimdir? Nicatla Rozan qarışığı. Nicatla Rozan qarışığı, qurban olum. Yaxşı, İlkin, onda bu kimdir? Ha, bu artıq Roza ilə Nicatın qarışığı. Roza ilə Nicatın qarışığı, qurban olaram. İlkin, bunu tapsan sağ halal. Gözlərindən Əlimir Əliyev oxşuyur. Əlimir Əliyev? Hə, oxşuyur. İlkin Əsəlli müəllim, bu kimdir? Bu, Axsaqqal Tolik. Hə, sən qurban olaram, biz tapdıq. İlkin Əsəlli müəllim, bu kimdir? Aa, belə olacam, amma. Hə, sən öcə beləsən, ne xəbərin yoxdur, qurban ol. Bunu dünən çəkib uşaqlar, xəbərin olmuyor. Bu mənəm, darım. Ma, hər şey aydın oldu, narahat olma. İlkin Həsən müəllim, bu kimdir? İlkin Miskərlinin qocalığı artıq Bakı ilə sağollaşıb, qayıdıb Səlyan teatrında işləyən vaxtları. Səlyan teatrında, sənə qurban olaram. Elə söz düşmüşkən sənə sual verim. Bu cəmaat məndən soruşur ki, ay fəlakət, bu sualımıza cavab ver. Bu Bozbaş Pictures-in axırı nə oldu? İndi Nicata da soruşmuşam bu sualı cavab verməyib. Səndən də soruşmaq istəyirəm ki, bu Bozbaş Pictures-in axırı nə oldu? Bu Bozbaş Pictures-in axırı oldu ki, mən burdan bir eksklüziv bir açıqlama verim ki, Bozbaş Pictures komandası olaraq hər yeri gəzdik, xarici ölkələrə belə gəzdik və bizim komanda olaraq ən böyük arzumuz idi ki, torpaqlarımız geri qayıtsın və biz çəkiliş etmədiyimiz yerlərdə də çəkilişlər eləyək. O arzumuz artıq həyata keçib və inşallah ki, Bozbaş Pictures-in eksklüziv buraxılışları olacaq. İnşallah yenidən qurma işləri başa çatsın. Gedək Şuşamızda, Laçınımızda, Kəlbəcərimizdə, Xan kəndimizdə, Xocalımızda biz çəkilişlərimizi edək. Alayım, bu da sizə eksklüziv. İnşallah, bax bu Qarabağ Edition-da götürüb gedib orada çəkəcəyik. Sizə qurban olaram. İlkin, səni bugün əli dolu yola salacağım. Oradan bir kaset bizon gətirin, qurban olun. Ayə, çəkilin, bizon gəlir, gəlir, gəlir. Bizona bax, İlkin, bizona. Bizon de, bizon, bizon. Ver, qurban olun. Bir kaset demişdin. Bir kaset, onu qoy İlkinin maşınına, qurban olun. Deməli, İlkin,
Mənim tamaşaçılarım arada elə sərt suallar verir qonaqlara ki, mən özüm mat-məətəl qallamda. Hazırsansa verim sualları. Buyur, buyur. Hazırsan? Buyur. Tutduğunu bıraxmayan bir tamaşaçımız yazır ki, mən illərdir ilkini sevirəm. O vaxtdan mənə söz verib ki, sənə hə deyəcəm. İlkin Həsəni hələ də mənə hə deməyib. Mən o vaxtdan gözləyirəm ki, mənə bir dənə hə deyəsiz. Mən yenə həyatımı sənə bağlaya bilərəm. İndi sualım belədir ki, İlkin Həsəni, mənə nə vaxt hə deyirsən? Hə, tutaq ki, bax dedim, hə. Qaşınırsan? İngilvari. İngilvari, qıdıqlıyım indi sən. Mənə dedilər ki, bu verilişdə qaşınmaq var. Qaşınmaq var. Yaxşı, yaxşı. Növbəti sual. Ağzına çullu dovşan yerləşməyən bir tamaşaçımız yazır ki, kömür... Ağzına dovşan yerləşmir, ağzına gələn nə danışsan burada bu? Sualı yaddan çıxartmaq. Yaxşı. Durduq yerdə tanınmışları bir-birinə qırdıran, odun üstünə benzin tökən, od olmayan yerdən tüstü çıxardan tamaşaçımız soruşur ki, 40 yaşında adını axır ki, serial çəkib tutuzduran rejissorun şpagat açmasına necə baxırsınız? Türkiyə getmə, cavab verməyəm. Əslində bilmirəm söhbət kimdən gedir. Amma mənə elə gəlir ki, yəni o adamlarda daha yaxşı nə alınırsa o işlə məşğul olsun. Yəni şpagat açmaq yaxşı alınırsa elə bu sənəti davam elətdirsin. Mal alırsan qurban. Yox, mal alamıram. At çəkmədən mən burdan sözümü soxuram Kənan MMə. Yaxşı, növbəti sual. Uzun müddət klip rejissorluğu edən, bu yaxında Xəzərdə gedən qayıdış serialını çəkən, familiyasında 2 mm olan bir tamaşaçımız yazır ki, ilkini ilk dəfə efirə mən çıxartmışam. Onu populyar eləyən adam mən olmuşam. Onun bütün uğurları mənim uğurumdur. Aha. Etiraf edirsən, belə şey olur. Yo, elə şey olmuyor. Ağzına gələni danışır bu Kənan. Həmişəki kimi ağzına gələni danışır. Kənan! Bilmirəm, hansı kanama gedir söhbət? Vətəndaş, bir dəqiqə. Bəli. Mən sizin söhbətə qarışan mərəm. Qaqa, sən burada sözüyü deyirsən, mən şərait yaratmalıyam, Kənan da öz sözünü desin. Bir buyursun, dəqiqə. Buyursun. Bir dəqiqə, qurban olun, bir dəqiqə. Hə, zən gelirsən. Bir dəqiqə, bir dəqiqə. Buna bax, hə. Kənan Emin müəllim, nətərsən? İlkin Həsəni var, tanıyırsan? Əlbəttə tanıyıram. Hə, bu mənim qonağımdır. Buna sual verdim. Ma deyir ki, Kənan Emin efirdə ağzına gələni danışır, şpaqat açır, nağarır. Bunun cavabını ver, qurban olum efirdən. Sən cavabını verə bilmirsən? Yox, mən verirəm, qurban olum. Elə sözlər deyir ki, görürəm faktla deyir, düz danışır da. Başa düşdün, ona görə cavab verəmirəm. Qurban olaram. Allah ağıl versin. Görürsən cümləmi sən tamamla. Hə də deyirəm də qardaşım deyirəm. Mənim nəyimə lazımdır? Kənan Emin müəllim, bir də buna dedim ki, Kənan sənə o boyda dəstək olub, efirə çıxardı. Deyir ki, Kənan kimdir? Kənanın özünə dəstək vermək lazımdır. Cavabını verməyin. Sən acı kənardan elə görürsən, həqiqət sən istəyirsənsə problem ilkindədir. Bəli, yenə ağza gələn danışdın, heç nə başa düşmədim. Ey böyük, yaxşıdır, yaxşıdır. Yaxşıdır, boy ver. Öpürəm, öpürəm. Əl öpəllərin çox olsun. Yox, hiss elədim ki, gözünün odunu almışsan. Ha, bu Kənan o da bizim köhnə dostlarımızdandır. Şampur adamsan ha, doğrudan üzərdə. Şampur. Şampur adamsan, yəni ürəyi təmiz adamsan, sənin qurbanın. Növbəti tamaşaçı. Buyur. Başından vurub çörəyini əlindən ala biləcəyin bir tamaşaçımız yazır ki, o vaxt ilkin 7 ay mənlə Mirkdə qız adı ilə danışır. Mən də o qızı sevmişəm, ona bağlanmışam. Nə qədər eləyirdim, mənlə görüşmürdü. Axırda mənlə görüşüb dedi ki, məni bağışla, bizdə alınmaz. Mənim sualım belədir ki, ilkin bizdən yalınmadı qurban olum. Hardasa 2000-lərin əvvəli idi, indiki uşaqlar xatırlamaz. Mirk deyilən bizim o vaxt ki, həm Facebookumuz idi, həm Instagramımız idi, həm bir-birimizlə ünsiyyət qurduğumuz bir çatımız var idi. Hal-hazırda çox tanınmış bir adam var. Bizim İncəsənət Universitetində oxuyurdu. Adını çəkməyəcəm, amma o adam biləcək ki, yəni söhbət ondan gedir də. O adamla mən bir neçə ay qız adı ilə danışmışam. Ona vədlər vermişəm, ona nə bilim, atamın şadlıq evləri var, on biri sənindir, nə bilim, bizim imkanımız belə, bizim nə bilim maşınlarımız belə. Yəni bu adam artıq universitetə gələndə, yəni bizdən belə salamlaşırdı ki, yəni mən artıq həyatımı qurmuşam. Günlərin bir günü dedi ki, axır mən səni görməliyəm. Mən də dedim ki, görməlisən, hə, lap yaxşı. Hardasan? Dedi ki, evdəyəm. Dedim ki, biz hal-hazırda rəfiqələrimizdən oturmuşuq falan restoranda. Gecə saat 2 olardı. Dedi durub gəlirəm ora. Dedim dur gəl. Mən özüm də Bakıda deyildim, rayonların birindeyim. Yəni bu həmin bu adam gecə vaxtı durub gələsən həmin o restorana. Restoranda işləyən dayı ilə əməlli başlı mübahisə eləyib ki, yəni hal-hazırda içəridə xanımlar var, məni dəvət eləyiblər. O kişi də anlaman eləyir ki, ay qardaş, restoran 3 saat bundan əvvəl bağlanıb. Nə xanım, nə danışırsan, nə edirsən? Üstündən müəyyən bir vaxt keçəndən sonra dözmədim, dedim ki, qardaş, onu mən eləmişəm, onu mən demişəm. Bir onda gördüm ki, bax, gözlə
gözleri doldu. Dedi ki, mən o restorana borc taksi pulu alıb deyir gəlmişdim. Sən vay, bunu mənlə eləməməliydin. Onun adını çəkmirsən, deyirsən ayıb. Yo, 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 ayıbdır. Növbəti tamaşa sualıdır. İlk nə sən müəllim? Ağır söz istəyən bir tamaşaçımız yazır ki, Bombaltı filmi niyə əlinizdə açıldı? Niyə altını vurdu? O tamaşaçı kimdirsə? Ağır söz eşitmək istəyirdi lan o. Bombaltın axırı o oldu ki, bizim bu kinoteatrlarımız başımıza elə bir oyun açdı ki, bizim filmimiz baxılmadı. Bizim kimi digər filmlərə də böyük zərbə dəydi. Bəli. Hansı ki biz onu çəkmişdik ki, bütün kinoteatrlarda yayımlayaq. Amma həmin o lazımsız, məntiqsiz, dəxilsiz onların o inhisarçı siyasəti onu gətirib çıxartdı ki, bizim filmimiz elə bizimlə də başqa yəni çəkilən filmlər baxılmadı. Nəyə görə baxılmadı? Çünki filmlər üçün düzgün vaxt ayırmadılar, diqqət göstərmədilər. Biraz çox ciddiliyə getdik deyəsən ha. Yo, yaxşıdır. Yaxşıdır. Onsuz da bu yerin kəsir turlayacağam efirdən. Narahat olma. Hə, onda mən boş-boşuna danışıram burada. Yəni tamaşaçıya nə maraqlıdır, qurban olum. Bu bombaltını tamaşaçı nə vaxt görəcək efirdə? Qoy tamaşaçı biraz da gözləsin. Gözləsin. Hə, yəni. Çünki həmişə alışmışdı ki, həm martda çəkdik, verdiyi kinoteatra dekabrda baxdıq. Əşi. Mən martda niyə gedirəm kinoteatra? Elə dekabrı gözləyib baxaram da. Zomingson. Bundan yemisən babu təzələrdən. Patron yer fıstığı. Hə, ekskluziv deyə bu. Bab bu deməli yuyulur, sonra qovrulur, sonra paketlənir, verilir cəmaata da qurban olur. Bundan gələndə sənə verəcəm. Sənə qurban olaram. Bəli. Sən bilirsən də bu show biznesdə hamı mazəf vurur, şirinlik eləyir ki, ay fəlakət. Sağ rayondan bankalar göndərmişəm, əncir mürəbbəsi. Güyə mən tutmuram, niyə göndərirlər də? Verilişə qonaq çağırım. Deyirəm, hə, sən mənim verilişimin səviyyəsinə uyğun adam deyilsən. Ay sağ ol. Bir dəfə deyirəm, iki dəfə deyirəm, qaqa başa düşmürlər. İstəyirəm onların cavabını bir bəhli təbillə. Nə deyirsən? Buyur, verim qurban olum. Ölmürəm və ən verilişimin ən maraqlı yeri bax burad. Sağ qurban olaram. Ver, ver onu deyim, ver. Ver. Ey Fəli, zülmün əyandır. Bu necə veriliş amandır. Qonağın halı yamandır. Nə desən davadır, qandır. Gəl onu sən qaqa qandır ki, zarafatdır, qanandır. Buraxıb üç dənə mahnı özünü bomba sanandır. Qulağa sırğa taxıb, bilmirəm oğlandır, zəmandır. Mənə mız qoymağa candır, boynuna almadı dandı. Ada 100 səhifə açıbdı, güya ki, hamısı fandır. Nə zamandır deyirəm, verilişə gəlmə, qazanın altını yandır. Otur evdə nətaf otur, divanın eyni divandır. Fəlinin palçığı andır, sən öl canə ziyandır. Gözə gözdür, dişə dişdir, cana candır. Elə bilmə Fəliyə çatmaq asandır. Sənə üz vermir haçandır ki, çaşıb pərdə açandır. Demə reytingə qaçandır, efirə güllə saçandır. YouTube-a bomba atandır, aranı bomba qatandır. Nə gərəkdir ki, gəlib sən özünü burada utandır. Mənə söz soxma, söz atma, nə desən, sənsən atandır. Beynim getdi zıboy, sən məni söndür, yenə yandır. Dayana bilmirəm ilkin, məni sən canı dayandır. Qurban olum, sən məni söndür, yandır. Beynim xarab olub, ilkin saxla məni. Sən mən lişni saxla məni. Qurban olum, əlimdən tutmaz aşağı. Bunun pultunu verin. Sən qurban olaram, sənin lişni məndir. Tam baxır oradan, deyir ki, tamaşaçılar, fəlakət də çağırır burada, qulaqları palçıq eləyir. Amma bilmir ki, fəlakət içində nələr keçirir, qurban olum. Mən boğazım ağrıyırsa hərdən. Boğazın ağrıyır? Qaqan ölməyib ki. Gətir oradan angiloru, qurban olum. Gətir, gətir. Ola bilsin səsin də açıldı sənin, qurban olum. Gətir bura görüm. Ağız ayırıq, düz gətir. Gətir. Bura ver. Yox, dedim mənim boğazımda. Bu da səndən işləyir deyəsən. Dedim mənim boğazımda. Ala qoy üçün, hətta görməmişdi eləmədi, evdə vurarsan. Bəhli təbili nətər idi? Şeirin çox gözəl idi. Sən bilmirəm, orada sözləri sən kimi atırdın? O, o adamlar var, ha, verişimə gəlmək istəyir, çağırmıram. Bax, onlara deyirəm o sözü, qurban olun. Hə, yəqin ki, onlar ünvanlanmasan da, mən nə deyim ki? Yox, sənin səsin onlar... var, müğənnisən, sən orada deyirəm də müğənniyə. Yox, mən sən artıq verilişindəyəm, mən arzuma çatmışam. İlkin, yaxşı yadıma düşdü. Bunu etiraf eləmək lazımdır da. Yəni, sən efirdə aparcılıq eləyib, veriliş aparanda bu ətrafda olan cüzəmücələr efirdə yox idi. Bu ona görəmidir ki, sən efirdə cüzə səsi çıxartmısan, söz atmısan indikilərə, yoxsa məndə faktlar var, ha, danışdırma məni. O nədir, deyir, canlı efirdə cüzə səs çıxartmısan sən? 2003-cü il idi. Yeni Ulduz layihəsinin partladan vaxtları idi. Bizim bir səs rejissorumuz var idi, Qafqaz. Ya, arada Qafqaz, misal üçün, nəyisə qulağıma deyirdi. Bəzən də görürsən, münsiflər uzun danışanda, hətta lətifələr danışırdı mənim qulağıma, gülürdük, zarafatlaşırdıq. Amma çox təəssüf ki, mən ona nələrsə deyə bilmirdim. Yalnız gözlə, qaşla, nəsə gülümsəməklə deyirdim.
gün. Elə oldu ki, keyfimin yaxşı bir vaxtına düşdü. Canlı yayımların birində, akşam saat 10 olardı, münsiflər heyəti danışırdı. Gördüm ki, nəsə Mübariz müəllim çox danışır. Sonra elə oldu ki, keçdim bir qırağa, başladım. Belə-belə yavaş-yavaş başladım belə yüngülvari cücə səsləri çıxartmağa. Ondan sonra gördüm ki, artıq səsrəyi sormuz deyir ki, yəni eləmə də, eləmə, efirə gedir, efirə gedir. Elə bu güldükcə mən biraz da cücənin üstünə uca, keçmişəm toyuğa. Toyuğa keçmişəm, ferma cücətmişəm orada. Keçmişəm toyuğa, bir o xoruza hazırlaşırdım ki, gördüm reklam blokuna keçid. Elə reklam blokuna keçəndən sonra gördüm layihə rəhbəri gəlir. Dəri plaşı var idi, gördüm yuxarıdan studiyadan düşə-düşə gəlir ki, ay, bura fermadır mı, nədir? Ay bu tüyük sesi hardan geçti gözlem otağına Zümrüt'e dedi ki ay Zümrüt bu tüyük sesi hardan gelir Zümrüt dedi ki valla benim de haberim yoktu dedi ki yaxşı sabah gelersiz filan müəllimin otağında her şeyi araştıracağız dedim ha yaxşı o vaxt 62-30'un var idi USB ile ona musiqiler filan atmaq olurdu tüyük sesi cücə sesi MP3 Bir dənə bir poisk verdim, yazdım telefonuma səhərsi gün müəllimlərin biri çağırdı otağına ki, bu nədir, nə baş verib dünən axşam? Dedim ki, ay filan kəs müəllim, bəs ömrümdə birinci dəfədə telefonumu qoymuşam yaxama, ona da cücə səsi yazmışam zəngə. Efir vaxtı zəng gəlib mənə, cücə səsi gedib efirə, bəs filan kəs müəllim də elə bilir ki, kimsə cücə səsi verib. Deyir, mən cücə səsi çıxardan ha. Mən cücə səsi çıxardan ha. O da deyir ki, mən də baxıram efirə, görürəm ki, ilkin belə ciddidir yanıb. İlkin belə şey eləyir. Mən filan kəs müəllimə dedim ki, o belə şey eləyən adamdır. Bəyəm bu, heç Ay, vaxt ola bilməz, hə. İlkin ağıllı oğlandı, ilkin ağırlı belə şey oğlandı, eləməz. Ağır oğlandı, ağır ilkin heç vaxt belə şey eləməz. Hə, beləcə o toyuq səsində atlatdıq, keçdik. Ondan sonra müəyyən bir vaxt keçəndən sonra intervyuda vermişdim. O intervyudan sonra müəllimi gördüm, dedi ki, mən bildim o toyuq səsini sən çıxartmışsın. Sağ qurban olaram, ver oradan bir daha muska ver. Yaxşı ilkin Həsən müəllim. Hə, mən elə belə sual vermirəm. Gətir oradan qurban olum. Gətir bura. Buyur seç. Bozbaş yoxsa buğlama. Ay sağ ol. Bozbaşı seçirəm. Çünki bu bozbaşdan buğlama da düzəltmək olar. Sağ qurban olaram. Bura ora. Vur qurban ol. Vur. İlkin Həsən müəllim, ta özün dedim bozbaş, istəyirəm bir bozbaşla bağlı bir reski divijen eləyib, rubrik eləyib. Mən sana burada bozbaşa aid ədviyyatlar verəcəm. Sən seç görəyək bu bozbaşın noxudu kimdir, bu bozbaşın suyu kimdir, Aha. bu bozbaşın məmli mozosu kimdir. Gətirin qurban olun, gətirin. Hazırsan? Səncə qaqan nə qarib burada, tuta bilirsən söhbəti. Qazan buradırsa. Deməli ki, Deməli. Bozbaş pişirmək lazımdır. Nəsə pişirəcəyik. Ay, sol. İndi ilkin, ha. o çətin məsuliyyət. Ədli işi sənə tapşırır. Buyur, buyur. Seç görək bunun ədviyyatları kimdir? Bozbaş pişiririk. Başlayırıq. Bozbaşa nə lazımdır? Lazımdır ət. Lazımdır. Kartof. Lazımdır. Noxud. Duz istiyor. Və su lazım. Su lazım. Su lazım. Başlayaq birinci elə şən müəllim. Bozbaşımızın nə idi şən müəllim? Başlayaq bozbaşımızın olsun əti. Niyə əti qurban olun? Bozbaşı ətsiz təsəvvür eləmək mümkün deyildi ona görə. Bildim də noxudsuz da təsəvvür eləmək mümkün deyildi. Yox, yəni ki, hə. biz qayıdırıq 2011-ə. On il bundan əvvəl, hə, necə başlamışdı? Mezozoyer. Ay sağ ol, ətini aldıq. Ətini aldıq. Ondan Başa sonra... Çıkıyor. Yaxşı, onda bizim bozbaşımızın şöşüsü nə idi? Sonra ətimizin yanına kartofunu qatdı. Niyə kartof qurban olun? O da ətin ayrılması səsidir də, bozbaşın. Yenə ağzına gələn danışdım, ey böyük, yaxşı. Növbəti şirin. Nədir? Bozbaşımızın nədir? Bozbaşımızın noxududur şirin. Noxududur, niyə? Bəli. Çünki balacadır, şirindir, adam yemək istəyir. Onun nə dəxli var noxuda? Yox, bir dəqiqə, çox sual vermə də, ver. Sal əlini aşağı. Yandı. Yandı, hə, qurban olum, valla noxuddur. Aha, noxud. Amma ağzına gələn danışdım da, boynu alır. Bu qılman bizim bozbaşımızın nə idi? Olsun suyu. Suyu niyə? Çünki suyu axırda tökürlər. Qılman da ən axırda gəlib də bizim komanda. Nə dəxli var idi o dedi? Elə ağzıma gələn danışıram da ver. Mən səni başa düşdüm. Aydındır, aydındır. Fəlakət bozbaşımızın nə idi? Efir daha qurban olam, ağzına gələn danışıram. Duzu, istiyotu. Sağ qurban olaram. Soruşmuram niyə, soruşmuram. Sağ qurban olaram. Duzu.
Qaldıq bura. Qaldı bizim bozbaşımızın axsaqqalı. Bu bozbaşımızın nə idi? Bozbaşımızın olsun soğanı. Soğanı niyə? Ha, axsaqqal arada elə söhbətlər eləyir ki, gözümüz yaşarır, ağlayırıq. Uşaqmışaq, Allah qalmışam. Sən tutuzdurdun, sağa qurban olayıram. Hə, bozbaşımız hazırdır, sağa qurban ol. İlk nə sən məlli? Burdan belə bir sual çıxır. Bəli. Bozbaş buğlama. Niyə nədir bu yevişmə söhbət nədir? Milli mətbəxi çox sevirəm. Bozbaşı da hamı çox sevir, buğlamanı da hamı çox sevir. Ona görə onunla fikirləşdik ki, hə, menyumuzda bir balaca dəyişikliklər eləyək və buğlama bişirək. 3 ilə yaxındır ki, buğlama bişirdik. Başa düşdüm. Bu Rusiya bazarına girmək istəmirsən sən? Yox, yox, qətsin. Borç, nə bilim, yox, belə. Yox, yox, bizlik deyil. Yox, qurban olum. Sənə qurban olaram. Keçdik verişimizə qurban olum. Getdik. Mən bilirəm ki, ilkin sən bu İncəsənət Universitetinin operatorluğunda oxumusan da ilk dəfə. Kino operatorluğunda. Bəli. Mən ümumiyyətcə çalışıram ki, verişimdə olan qonaqların arzuların yerinə yetirim. Sənin də arzun olub ki, operator olasan, amma qismət olmayıb. İndi nə tərdi söhbət? Aha. Mənim bu komandamda da bir dənə ağzayırıq operatorum var. O da mənim verişimdə qonaq olmaq istəyir. Aha. Dedi mən nə tər eləyim, nə tər eləyim. İkisini düzdün qoşdun. Bax, ağzayırıq var, gəl bura ağzayırıq. Ondan kameranı al çək, onu bir 2 dəqiqəlik qonaq eləyim, qurban olum. Götür, tanıdın da o. Gəl bura. Zaur tanıdın. Zaur bizim komandamızın sevimli Ayragozisidir. Ayragozi, yəni gözəl insanı. Heç kimə ayrı seçkilik eləmir, gözəl insandır. Bəli, götür ondan kameranı, qurban olum. Ver bura, gəl görüm bura. Gəl otur ağzayırıq, bunun dizminə, bunun stilinə. Otur, otur, qurban olum. Nə tərsən qurban olum. Çak, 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 qurban olum. Nə tərsən, keyfin əfə alır. Hə, mikrofon verin oradan ağzayırıqlar. Arıza çatdın. Çox xoşbəxt. Buradan oyana baxan tamam başqa cür görür səni. Orada həyəcan var, gözlərin zadın qaralıb, qurban olum. Yəni çox sevinirəm. Hala biz onu verim sənə. Sonra başqa nə arzun var? Denən onu yerinə yetirim. İki arzum var idi. Birinə indi çatdım. Bir dənə də arzum var ki, fəlakət mənim yerindən bir oturan baxan, görən necə bəli, imkan varsa. Siz qoyun onu yerə, gəlin bunu çıxardım bayraq. Qoyun ola, gəlin çıxardım bunu bayraq. Həbsdən çıxardım bunu bayraq. Sən ağ eləmişsən, səni elə bura gətirib çıxartmışam. Sən o yandan çək biraz ağzını. Çıxardım bunu bayraq. Gəlin. Gəlin çıxardım bunu bayraq. Başı beynim köndə, onu da çıxardım bayraq. İlkini də çıxardım. Qoy, mənim. Sizin də çıxardım bayraq, verişi bağlayıram. Çıxardın hamısını bayraq. Mənim verişimdə şeydir. Kameranı ilkin gəl qurban olum. Gəl, gəl. Dəviyə qanat söhbəti var. Bəli, bax, bəli. Burada gəlin öz yerini tapır. Ümumiyyətlə, bax bu divan çox adamları dəyişib. Mən bəzi arxivlər var ki, bayaq dedim, üstün açamıram, çünki o söhbətdə mən də varam. Bəli. Amma bəzi arxivlər var ki, onun üstünü açacam. Sən yoxsun o söhbətdə. O söhbətdə yoxam. O vaxtı yadıma gəldi ki, bu yenilduz vaxtı sən partdadan vaxtların idi. Maşallah, cavan oğlan idin, şirin quş vaxtların idi. Saç belə azad, jelədən qoyurdun. Qəşəng qızlar, xanımlar sənə yazır ki, ay ki, nə tərsən, ay Allah, nə şirinsən, qoca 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 belə şeylər eləyirdi. Mənlə görüşək, şəkil çəkdirək filan. Xəbərim var ki, sənə o qədər xanımlar yazırmış ki, vaxtın olmurmuş, öz dostlarım var da ilkin adında. Şey, fırladırmışsın onlara ki, get görüş. Olub belə söhbət. Günlərin bir günü, deməli cücələrin efirdən var gəl eləyən vaxtları idi. O vaxt nə WhatsApp var idi? Adi, quru bir SMS-imiz var idi. Yəni, yazırdın 11 konturun gedirdi. 160-dan çox xərif yazanda 22 konturun gedirdi. Yəni, sənə o dövrdən danışıram mən. Aha. Deməli, həmin o vaxtlar çoxlu sayda zəng gəlirdi. Aha. Ondan sonra, nə bilim, kimsə sevgi etirafını bildirirdi, kimsə artıq bezdirici bir hala gəlib çatmışdı və elə bezdirici hallar olanda deyirdim ki, danışan ilkin deyil, ilkin nömrəsini dəyişib. Götürüb ilkin miskərliyin nömrəsini verirdim ki, ilkin artıq bu nömrədədir. Və buna başlamışdı artıq zənglər gəlməyə. O vaxtı bir iki tamaşada oynamışdı. Fikirləşirdi ki, yəqin o tamaşadan kimsə görüb, eləyib filan. Yəni bu adam təxminən bir neçə ay, yəni həmin o hissləri yaşadı. Görüşüb eləyib, xəbər yox, yox, görüşməyib. Axırda yəni bir xanım olub, çoxlu zəngləyib. Yəni bu da hər dəfə rayonda olurmuş. Deyib, ay ilkin hardasan, ay ilkin hardasan? Bu da deyib rayonda. Buyur, rayonda. Deyib ki, bəs sən axı efirdəsən, indi bu dəqiqə canlı yayındasan. Sən necə rayonda ola bilərsən? O deyir ki, sən hansı ilkinə zəngləyirsən, neçə vaxtdır? O deyir, Həsəni deyil danışan. Yə ondan sonra ilkin mənə zənglədi ki, ay ilkin, sən başva dönərəm. Mən axı neçə vaxtı bu xəyallarla yaşayıram. Mən neçə vaxtı o ümidlərlə yaşayıram. Niyə belə eləyirsən axı sən? Hə, yəni yəqin ki başa düşərəm. Sağ qurban olaram. İlki, səni doğrudan mən başqa cür çox istəyirəm ha. Oradan bir dənə patron gətirin qurban olum. Patrondan sana hədiyyə gəlir. Sənə qurban olaram. Ay ağz ayırıq, bura bir. Sağ ol. Sən öl, sənin mənim işini. Bax onun ilkin içində gör nələr var, qurban olum. Nələr var bunun içində, buna bax. Bax, bax, bax. Bax, bax. İstəyərsən. Bax, təzəsi də çıxdı. Sağ ol. Bundan da sana göndərəcəm, buna bax.
Yer fıstığı. Yer fıstığı. Bundan yok da. Ekskluziv. Ekskluziv. Oğuz, at onu bura. Onu yok. Yok, bu mənimdir, kurban olun. Dayı, ağ eləmə də. Verişə gəlmirsən, kurban olun. İlkin Həsənli müəllim, yada gəlir o vaxt xatirə dəftərləri vardı. Yazmısan heç ondan, kurban olun. O qədər. Varındı, saxlamsan. Özümün xatirə dəftəri olmayıb, amma yazdığım xatirə dəftərləri olub. Məndə də olub, kurban olun. 10 yaşına kimi yazdığım xatirə dəftəri. 20 yaşımda götürdüm, oxudum, yazdıqlarımı, kurban olun. Nə adam içinə çıxasıdır, nə danışılasıdır. Götürdüm, onu cırdım. İstəyirəm bir yerdə xatirə dəftəri yazaq. Yazaq. Mən sənə suallar verim, sən orada qeyd elə, kurban olun. Eləyək. Buyur, eləyək. Sənə kurban olaraq. Birinci sual. Məktəb vaxtı sevdiyin qızın baş hərfi. Oo. Çox idi, kurban olun. Yaxşıdır, ev yox. Baş hərfi nə idi? Baş hərfi. İlə baş hərfi yoxdur, axı nə yazmış? S. İkinci hərfi nə idi? Üçüncü hərfi. Da pso da da bəsdə dedin baş hərfi. Yox, qırğın sala bilirsən. Samir nədir? Səbinə. Hə, başa düşdüm. Sür, sür. Stol üstündən vaz içində almaz. Dostum flankəs məni unutmaz. Flankəs sözünün yerinə kimin adını qoyarsan? Mən deyərdim ki, stol üstündə ət, içində qismət. Ən yaxın dostum fəlakət. Hə, sənə qurban olaram. Yox, laf o deyildi, amma... Bu bilirəyə hardan tutmaq lazım. Damarımı tutdur. Növbət sualım, ay ikinə səhlinə. Buyur. Qızıl balıq tutsaydın hansı üç arzunu yerinə yetirməsini istəyərdin? Yəni, birinci dəqiqə gözləyirsən, mən soyadımı necə deyirsən orada? İlkin Həsənli müəllim. Niyə Həsənli? Həsənli deyil. Yə, birinci dəqiqə deyirəm. Mənim ən yaxın dost bildiyim bir adam, əgər mənim soyadımı səhv deyirsə, mən nə etməliyəm burada? Sən başı sal başa, mən 20 ildir ki... Sal əlivi aşağı, ay ki. Əlöpənlərin çox olsun, sal əlivi aşağı. 20 ildir mətbuata deyirəm ki, Həsənli yox Həsəni. Bu pırpızbaşın biri gəlib oturub burada mənə deyir ki, Həsənli. Sən qurban olaram, bu mənim verilişimdir. Belə-belə eləməyi yığışdır, yaxşı? Sənin verilişindir, mənim də kameram o tərəfdən çəkir. Nə kəsəcəksənsə, mən özüm paylaşacağım. Sən qurban olaram, gözəl insansın. Növbəti sual verirəm ilkin. Məktəb vaxtı dostunuz və sevgiliniz suda boğulsaydı, birinci hansını xilas edərdiniz? Dostumla sevgilimin eyni dənizdə nə işi var ki? Bu bir. Aha, yaxşı söz. Ay, sağ ol. Ona qaldıqda isə baxır dosta da. Ya dostun sevgilini, hansını seçəm? Qurban mura bir şey yazmaq lazımdır. Hə, məktəb sevgisidirsə dostumu seçərəm. Dostu, səhvələr, nə bilir, gedirəm. Məktəb sarana gedirəm. Sonra növbət sualımız. Həyatınız bir kitab olsaydı, adın nə qoyardınız? Kukura Kuşa kitabı. Doğrudan məblim yox o adam. Bəli, bəli. Əlində sehirli çubuğunuz olsaydı, nə edərdiniz? Həm qatdalayıb cibimə qoyardım da yəqin. Gözəl. Başqa heç bir şey. Mənə arzunuz. Səsin o qədər yüksəklərdən gəlsin. Güngülvari ayağın oradan büdürüyüb, təpəsi üstə dəyəsən yerə, sonra yenidən o zirvəni fəth eləyəsən. Tolik yığmışdım. Səni verişinə qonaq çağırmaq istəyir. Mən o ilkin sənin verişinə gələn dövrə. Düzdə gələn dövrdə. Ona görə dedi bu sualları ver. Elə bir bunu kəsib verəcəm Tolikin verişinə gələcək. Qurbanım. İncimədim. Bizim elə bir ki... Mən də deyirəm axı bu suallar niyə Tolik? Mən belə ki suallar verirəm verişinə. Tolikin verişinə lazımdır. Deyirəm sən nikdə öyrək bu suallar. Gördüm Tolik, sənin xətrini çox istəyirəm. Mən. Sən hiss eləyirsən də, mən sənin xətri çox istəyirəm. O qədər, o qədər. Sən qurban olaram. Bəli. Bax, belə bir sual vermək istəyirəm ki, hər bir tanınmış insanın elə bir tamaşatçısı olur ki, həmişə onun sözünə qulaq asır, onun məsləhətlərinə, nəsihətlərinə qulaq asır. Hətta o tamaşatçıya o qədər qiymət verir ki, bəzi hallarda ona görə bəzi işlərdən əl çəkir. Sənin həyatında belə tamaşatçın var? Mənim sadiq tamaşaçım. İllərdir efirə çıxdığım gündən, yəni radiodan danışıram. Radiodan ta bu günə kimi. Sən tanıyan. İndi də hal-hazırda baxır bəlkə də. Atamdır. Mənim sadiq tamaşaçımdır, mənim dostumdur, mənim atamdır və efirdə davranışdan tutmuş geyinmə kimi hər şeyə müdaxilə eləyə biləcək bir adamdır. Yəni o səlahiyyətləri olan bir adamdır. 20 ildir ki, yəni qoruyub saxlayır da. Saç düzümündən tutmuş geyinmə kimi. İndi bilmirəm mənim bu corabsız geyinmə bu gün nə deyəcək. Xasiyyəti bilir də, buraxır bilir ki, açıq buraxsa özü buraxasın. Hə, hə, amma onu bilirəm ki, bir kommentdə qısa şalvara görə gələcək ki, o nə şalvar idi geyinmiş. Deyəcək efirdə. Hə, aydındır, başa düşürsən. İlkin Həsəni müəllim, yaxşı dost, yaxşı prodüser, yaxşı aktyor, yaxşı insan, gözəl insan. Başqa mənim haqqımda nə fikir deyə bilərsən? Nə oldu, nə gülsən? Yox, elə bir də mənim haqqımda deyirsən. Yox, mənim haqqımda deyirəm, öz haqqımda deyirəm. Sənin haqqında onu deyə bilərəm ki, yaxşı yol yoldaşı. Sənə qurban olaram. İlkin, sən də mən çox sağ ol deyirəm ki, bugün verişimə qonaq gəldi. Nə vaxta ürəyin istəsə qurban olum, açarı verəcəm, gəl burada VSB süt. Axırda sana bir dənə də bizon hədiyə eləyim. Gəl görüm, bizon. Sağ ol. Bizon gəlir, bu nəsə təzə bizon oxşuyur, qurban olum.
Yerisinə gül, gülüsünə gül, sənə qurban olaram. Bizon deyə bizon. İçin. Çox sağ olun. Çox sağ ol, qurban olun. Buyurun, qonağım oldun. Çak, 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 çak. Buyurun, elə bir qonaq çağırdım ki, ümid eləyirəm ki, hamınızın ürəyiniz oldu. Mən əsas odur ki, ümid eləyirəm. Ümid eləyirəm demişkən, axırda Tərlan Məmməd Hüseynovla ümid rəqsi kompozisiyası gəlsin. Gecəniz xeyirə qalsın.